Hər kəs salam. Burada deməli qatlanmış kanalın açılışında. Normalda bunu, bax buradan belə qırı-qırı xəttlər var. Belə açmalıdırlar. Bu sistemada açmalıdırlar. Sonra yuxarı, tən ortadan bunu yuxarı belə açmalıdırlar. Yəni naxışlardan sonra. Normalda. İndi ben onu bir-bir açmıram. Variantlara baxıram. Bu hissədə boşluq yoxdur. Burada var, burada var, burada var, burada. Digər dördündə var. Deməli A variantının üstündə xətt çəkirəm. Yəni, dördündə oxşar var, bunda deyil də. Yəni, cavabı olamaz. Yoxsa birbaşa cavab çıxardı. Bu belə. Sonra, baxıram, burada iki qoşa xət var. Burada da, deyək ki, birləşiblər, böyük əmələ gəlib. Böyük çıxındı, böyük çıxındı. Amma burada bir dənə balaca çıxındı var. D-nə üstünə xət çəkirəm. Onda belə çıxır ki, mənə cavabım A-la D deyil. Sonra baxıram aşağı hissəsinə. Burada, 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 burada. Yəni, simetrik olaraq kağız qatlananda. Aşağısı da boşluq, amma Y var indi aşağısı da boşluq yoxdur. Y-nin üstünə xətt çəkirəm. Hələ ki, mənim cavablarım A, D, Y gedib. Qalıb bir dənə B ilə C. Sonra, baxıram bura. Bu hissədə boşluq var. Burada yoxdur. Boşluq var, boşluq var, boşluq var. Dördündə oldu, B-də olmadı. B-nin üstünə xətt çəkirəm. Deməli, A-də silinmişdi, D-də silinmişdi, Y-də silinmişdi. Qaldı nə C. Deməli, bu sualın cavabı C olacaq. Həll eləyəndən sonra görə biləcəksiniz. Mən həll eləmədən yazdım.